تهرو بخشی یه گرماز تهرو بخشی شکرشور تهرو بخشی یه گرماز کینلره قالدی دنیا دولوب بوشالدی دنیا کینلره قالدی دنیا Mehmet, bir qadının hisslərini oynamaq səncə düzgündür? Limana eşqatlı gəmi gəlincə, sevgi baharından, yazından oyna. Oynama qadınla, ürəyi incə. Kişisən, bacarsan nazından oyna. Sən şam ol məndəki pərhanə tək, fırlanın başıma fırlanın. İzin ver bir dəli divanə tək, fırlanın başıma fırlanın. Salam əleyküm qardaş. Salam qardaş. Bəs Küləklər şəhəri haradır? Bilmirəm. Küləklər şəhəri Bakıdır. Qardaş, Küləklər şəhəri Bakı olsa da, Ürəklər şəhəri Naxçıvandır. O Naxçıvandır, Neçə canlıdır, Azərbaycan.